Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlə səbze şüşə hazırlayacağıq. Bunun üçün bizə bir dəstə cəfəri, bir dəstə şüyüd, bir az nanə, göy soğan və keşniş lazımdır. Məndə göy soğan və keşniş olmadığı üçün istifadə etmədim. Əgər sizdə varsa istifadə edə bilərsiniz, yoxdursa istifadə etməyə də bilərsiniz. Belə göyərtlərimizi yaxşıca yuduqdan sonra göyərtlərimizi doğrayırıq. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə, abunə olmağı, zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstəy olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun. Yaxşı ki varsınız. Kürrtalarımı doğradıqdan sonra bir qaba əlavə edirəm. Və üzərinə 4 ədəd yumurta əlavə edirəm. siz ailə üzvlərinizin sayına görə göyərtləri və yumurtaları azaldıb və ya çoxalda bilərsiniz. Üzərinə zövqə görə duz, iyot əlavə edib qarışdırırıq. Və siz hansı üsuldə hazırlayırsınız, şərhlərlə yazın. Və yaxud daha əvvəl yemisinizmi? Məncə istədiyiniz hər bir göyərtini əlavə edə bilərsiniz. Damaq zövqünüzə uyğun. Əvvəlcədən qızdırdığım tavama kərə yağını əlavə edirəm. Bir az qızdıqdan sonra göyərtələrimi tavama əlavə edirəm. Hər tərəfə yaxşıca yayıram və ağzını qapaqlı ördürürəm ta qotda bişməyə qoyuruq. Altının yumurtası tam bişdikdən sonra çeviririk. Yəni istəsəniz kəsə bilərsiniz. İstəsəniz kəsməyə də bilərsiniz. Ama kəsməyəndə rahat çevirməyə olmur. Onun üçün mən əvvəlcədən kəsdim. Çeviririk və qapağını örtürük. O bir tərəfinin də bişməyini gözləyirik. Budur, yeməyimiz hazırdır. Üzərinə qatıq əlavə edib servis edirik. İzlədiyiniz üçün sağ olun. Gələn